İclası giriş sözüyle açan icra başçısı Talih Qaraşov bildirdi ki, 2013-cü ilin birinci rübündə ölkəmizin sosial-iqtisadi inkişafı uğurla devam etmiş. Nəzərdə tutulmuş bütün proqram və layihələrin təqvim planına uyğun icrası təmin edildi. Möhtərəm cənab Prezident İlham Əliyevin rəhbərliyi ilə iqtisadi sahədə həyata keçirilmiş siyasət nəticəsində cari ilin 3 ayında makroiqtisadi vəziyyət sabit olmuş, ölkə üzrə ümumdaxili məhsul 3,1%, qeyri-neft sektoru 11,4% artmış, kənd təsərrüfatında 4% artım qeydə alınmışdı. Ölkədə böyük tikinti layihələri icra olunmuş, çoxlu sayda istehsal və sosial obyektlər istifadəyə verilmiş, yeni iş yerləri açılıb. İcra başçısı ölkəmizdə birinci rübdə əldə edilmiş nailiyyətlərin xalqla dövlətin vəhdətinin bariz nümunəsi olduğunu, beynəlxalq qurumların Azərbaycanda gedən dinamik inkişafa yüksək qiymət verdiyini, iqtisadiyyatımızın dayanıqlığının təmin edildiyini, Azərbaycanın beynəlxalq tədbirlərin keçirildiyi mərkəzə çevrildiyini, Ulu Öndər Heydər Əliyevin siyasi kursunun Cənab Prezident İlham Əliyev tərəfindən cəsarətlə dönmədən islahatlar yolu ilə həyata keçirildiyini xüsusi vurğuladı. Sonra gündəlikdə duran məsələ barədə Şəhər İcra Hakimiyyəti başçısının müavini, Sosial-iqtisadi inkişafın təhlili və proqnozlaşdırılması şöbəsinin müdürü İlkin Rəhimovun məruzəsi dinlənildi. Məruzəçi bildirdi ki, 2013-cü ilin birinci rübündə rayonumuzda da sosial-iqtisadi inkişaf artan templə davam etmişdir. Cari ilin birinci rübündə rayonda cəmi 645 yeni iş yeri açılmışdır ki, onlardan da 529-u daim iş yerlərdir. Məruzə ətrafında müzakirələrdə Şəhər Maliyyə İdarəsinin rəisi İqbal Rəcəbov, Mərkəzi Rayon Xəstəxanasının baş həkimi Ağabala Kəlbiyev, Qaz İstismar sahəsinin rəisi Ceyhun Axundov, Su Kanal İdarəsinin rəisi Rövşən Təhməzov və Bölgə Təcrübə Stansiyasının direktoru Həzər Hüseynov çıxış edərək ilin birinci rübündə görülən işlərdən və qarşıda duran vəzifələrdən danışdılar. Lənkəran Şəhər İcra Hakimiyyəti başçısı aparatının ərazi idarə etmə və yerli özünü idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Əli Mərdan Əliyev şura iclasının qərar layihəsini oxudu. Lənkəran Şəhər İcra Hakimiyyətinin başçısı Talih Qaraşov şura iclasını yekunlaşdıraraq Ulu Öndər Heydər Əliyevin 90 illik yubileyinin respublikamızın hər yerində olduğu kimi rayonumuzda da yüksək səviyyədə qeyd olunduğunu, müxtəlif silsilə tədbirlərin keçirildiyini bildirdi. Talih Qaraşov qarşıdan gələn növbəti prezident seçkilərinə hazırlıq məsələlərindən söz açdı. Bu siyasi kampaniyanın seçki məcəlləsinə uyğun keçirilməsi üçün müvafiq tapşırıqlarını verdi. Qarşıda duran mühüm vəzifələri bir daha diqqətə çatdırdı. Gülbən Hüseynli, İsmail Cəfərli, Elviz Nəsirli, Xəbər Xətti.